Salamajız, 2-ci sinif şagirdlər. Bugünkü mövzumuz Azərbaycan dili fənnindən Poliana mətni olacaq. Mən mətninə xunan tapşırıqlarımıza keçid edirəm. 1-ci tapşırığımız: Miss Polia Harigaton və xidmətçinin isə adını, ikitərəflərini söyləyin. Hər öz fikrini bildirə bilər. Mən belə fikrimi bildirmişəm ki, Miss Polia Harigaton çox qəddardır, xidmətçinin isə mehriban qadın keşdə. Çaşmayək ki O qurtabaq Poliana xalasını onu qarşılamğa gəlməyinə şad idi. Bu epizoddan çıxış edərək Poliananın xarakteri haqqında fikir yürüdür. Qo əslində şad deyildi. Xalası onu qarşılamğa gəlmədi. Ancaq o hər halda sevinmək üçün nədən axtarırdı ki, həmin şeydən sevinə bilsin. Məyus olmaq istəmirdi. Çaşma 3. Müəllifin Miss Poliya münasibətində əks etdirən məqamları göstərin. Polyana otağa daxil olanda Miss Polya ayağa qalxıb bacısı qız ilə görüşmədi. Gözlərini kitabdən ayırdı və hətta hər parmağı çox inkişaf eləyəndə 70 borc hissəni minətçiməsi kimi görünən əlini Polyanaya uzatdı. Qarşıma 4. Miss ilə Polyananın bu dialoqdan sonra bacı qızın xarakteri haqqında fikirlərinizə nə əlavə olundu? Miss ilə Polyana çox mehriban olurlar. Çarşma 1. Neyisi? Ney Çopolyana həmişə sevinmək oyununu qalası ilə deyil, onunla oynamasını təklif etdim. O fikirləşdi ki, birdən xası Çopolyana pis davranar. Çarşma 6. Hekeydəki hansı məkamlar? Çopolyanın kası var idi, böyüdüyünü böyündən xəbər verir. Gördüyünüz bu yerdə mən hiss etdim ki, Çopolyanın kası artıq olduğuna xəbər verir. Çarşamba 7-də sizə poyan olan sonrakı tayl nece olacaq? Burada da, da hər öz fikrini bildirməlidir. Mən belə bildirmişəm. Sonsa gedər xalasıyla yaşayıb Nens ilə şad firavan günlər keçirəcək. Çarşamba 8 və 9-u sizin öz üzərinizə buraxıram. Yeni qaydamız qarşılıq bir gəlirdir. Uşaqlar, mən sizə qaydanı oxumuram, qaydanı başa salıram. Deməli, qarşılıq bir gəlirdir. Adından bəlli olduğu kimi qarşılıqda görə heç birinci qarşılıq nədir? Məsələn, Ayşə ilə Səvgili bir-birilərinə danışırlar. Göründüyü kimi burada qarşılıq danışırlar və yaxud Zəhra ilə Səvgili bir-birilərinə yazışırlar. Zəhra sevgiyə, sevgidəy Zəhra yazır. Göründüyü ki, burada qarşılıqda. Amma birgəlik desək, uşaqlar gizdən paç oynayırlar. Göründüyü ki, burada birgə oynayırlar. Qarşı birgəlik növdə də ikisində də şəkilçi ış iş uşi və ş şəkilçisi artırmaqla düzəlir. Bu növ fellərdə hərəkət 2 və daha çox subyekt tərəfindən qarşılıqlı şəkildə və ya birgə icra edilir. Bu nə deməkdir? O deməkdir ki, qarşılıqlı növdə 2 nəfər arasında icra olunur. Yəni Zəhra bir də sevgi göründüyü kimi 2 nəfərdir. Amma birgəlikdəki birlik birgəlikdə isə 3 nəfərdən çox iştirak edir. Gəlin 2 cümləyə baxaq. Uşaqlar görüşdülər. Bir tək uşaq görüşmür. Uşaqlar həm də burada deyir, o yuzdən bilirik ki, birgəlikdir. Həm topa ilə. Dostlar çoxdan yazışırlar. Göründüyü kimi bizdə də deyir, Zəhra sevgi yazışırlar bir-birlərini. Ona görə qarşılıqlıdır. Bu çarxımda. Mətndən görənlə vermir sözlərin tərkibinin müəyyən edən, asifilər hərəkətin icrasında iki subeytin iştirakını tələb edir. Qarşılaşdı. Birdən o teleqramda təsvir edildiyi kimi sarışın saçlı, əyində qırmızı dam damalı çit ton başından həsrşləyib olan qızla qarşılaşdı. Göründüyü kimi bu ikilər ikisi bir yerdə qarşılaşırlar. Deməli bu qarşılıqlı növdür. Görüşmədi. Bu da qarşılıq növüdür. Polyanotar daxilində mispol ayağa qalıb paltısı qız ilə görüşmədi. Bir-birlərindən ikisi olan münasibətdir. Görüşmədi. Çarşırdığısə bizim tapşırığımıza uyğun gəlmir. Deməli, burada cavab bunla ibarətdir. Qarşılaşdı, qarşılıqlı hərəkətli görüşmədi. Sözü isə yenə yəni, qarşı tərəfdə çarşırdığısə uyğun gəlmir bu tapşırığımıza. Çarşının bir hərəkətin qarşılığı və birgə icra edilməyə görə feilləri qruplaşdırın. Mən iki növbədə sizlərə bu şəkildə göstərim. 3, 4, 6-dakı olan sözlər qarşılıqlıdır, 1, 2, 5-də isə birgəlikdir. Gəlin indi başa salım. Həyatda uşaqlar qaçışırdılar. Bir tək uşaq qaçışmır də. Topa ilə uşaq qaçışırdılar, qəst donmurlar. Demə bu birgəlikdir. Ağcaqanlar başımızın üstünə vızıldaşırlar. Göründüyük mü burada bir ağcının fuzu da şimdidir. Qəh burada ağcaqanadlarlar deyir. Ona görə burada birgəlikdir. Onlar dost kimi görüşdülər. Artıq göründüyükmü? Bunlar onlar deyir. Və iki ə, münasibət olandı. Ona görə bu qarşılıqlıdır. Tərəflər səri kimi atışdılar. Göründüyü kimi burada bir tərəf, o biri tərəfə bir-birlərinə atışırlar. Yəni bu da qarşılıqdır. Meydancılar evlərinə dağılışıırlar və göründüyü kimi meydandakılar, yəni tək meydandan çıda bir nəfər oynamır ki, bütün ə, uşaqlar oynayırlar. Burada da bir gəlikdir. Qoşunlar səhər kimi döyüşürlər. Üzr istəyirəm, dəyişdilər. Deməli burada göründüyü kimi qır qoşun o birisə vurur, o birisə qoşun bu birisə vurur, döyüşürlər. Və bu da göründüyü kimi ə, qarşılıqlı növdür. 12-də yaz diye anla. Gül feillərindən üstüstü dördsu şəkilçi artırmaqla cümlədə işlədib yazacağıq və hərəkətin qarşılığı yoxsa birgə şəkildə icra olduğunu göstərəcəyik. Hərinin özünə bir dənə yaz diye anla gül feillərindən cümlələr quracağam. Amma mən sizə nümunə kimi göstərəcəm. Mən Samilə ilə yazışdı qaçır, qada obraza dəyişdilər, qarşılıqlıdır bu. Tərəflər bir-birlə anlaşdılar, qarşılıqlıdır. Uşaqlar güldüklər. Bu isə birgəlikdir. Qarışıq oyunçuda da vermiş sözə, həmisi məndə feyimin cümlədə işləcəyik. Gəlin baxaq. Görüş çox maraqlı keçdi. Bu isim kimidir? Nə gör, nə çox maraqlı keçdi. Görür. Bir üstə isim, altdə isə fel yazmışam. Gets Səmayla görür feldə. Qaçış çox faydalı idman növüdür. İsim kim işlətdim? Uşaqlarla birlikdə qaçış. Bu isə fel. Düy şəhqatan çox bir şeydir. İsim kimi sənə dedim onunla böyür, fel kimi giriş insan orqanizmə təsir eləyir. İsim kimi uşaqlar gülürsün, bu isə fel kimi. Kəsmə bir şey isə artıq özünüz məncə başa düşdünüz. Mən sizə bu ə, belə göstərim. Şəhər burada məsələn gəlin başasansan, soruşmaqda niyə götürmüsən? Çünki burada baxın, atışdan atışmaq əmələ gəlmir. Ə, ağlaşdan ağlaşmaq ə, əmələ gəlmir. Yəni bir-birinə əlaqəsi yoxdur. Amma soruşmaqdan ə, burada göründüyü kimi dördüncü bir qrammatik məna növdən baxımdan fərqlidir şəkildə bunları gedə bilərsiniz. Əgər dərs sizə daha yaxşı, ən əsas qaydanı daha yaxşı başa sala bilgimsə, videoya layıq atmağı, abunə olmağı unutmayın. Sağ olun.